Bakı metrosunun 28 may stansiyasında problem yaşanıb. Qatarların hərəkətində ləngimələr baş verib. Bakı Metropoliteni Qapalı Səhəmdar Cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Bəxtiyar Məmmədov açıqlamasında bildirib ki, ilkin məlumata görə 28 may stansiyasının girişində tüstülənmə olub. Stansiyanın giriş sahəsində tüstülənmə ehtimalı ilə yüksək gərginlik çıxarılıb. Bu səbəbdən metronun Həzzə Aslan 28 may istiqamətində hərəkət edən qatarlarda müəyyən ləngimələr baş verib. Məmmədovun sözlərinə görə, hazırda Cəfər Cabbarlı və Xətai stansiyaları istisna olmaqla Bakı metropolitenində qatarların hərəkətinin tənzimlənməsi təmin olunur. Qurum rəsmisi məsələ ilə bağlı əlavə məlumatın veriləcəyini vurğulayıb. O, qeyd edib ki, metroya bomba qoyulması ilə bağlı yayılan iddialar əsassızdır.